Bakı Nəqliyyat Agentliyi ilə Qardaş Türkiyə Respublikasının BMC Otomotiv Sənaye və Ticaret Şirkəti arasında imzalanan müqaviləyə əsasən 2021-ci ildə şəhərimizə ümumilikdə 205 ədəd 9, 150 ədəd isə 12 metr olan sərnişin avtobusları alınacaq. NeoCity 9 metrlik avtobuslar geniş manevr imkanlarına malikdir və nisbətən ensiz dar yollarda rahat hərəkət edir. Avtobusun ümumi sərnişin tutumu 72 nəfərdir və fiziki imkanları məhdud şəxslər üçün də əlçatandır. Bu avtobuslarda Avro 6 standartlarına uyğun ekoloji baxımdan təmiz, sıxılmış təbii qaz mühərriklidir. Bu da öz növbəsində dövlət başçısının ətraf mühitin mühafizəsi, insanların sağlam təbii mühitdə yaşaması ilə bağlı həyata keçirdiyi siyasətə tam uyğundur. Ümumilikdə son 5 ildə şəhər nəqliyyat sistemi, o cümlədən avtobus parkının yenilənməsi zamanı ətraf mühitin mühafizəsi və sağlam ekoloji mühitin yaradılması əsas faktorlardan biri kimi müəyyən edilib. Qeyd edək ki, İzmir şəhərində BMC Otomotiv Sənaye və Ticaret Şirkətinin istehsal müəssisəsində Təmiz Bakı, Sağlam Gələcək və Əbədi Qardaşlıq naminə devizi altında ağac əkmə aksiyası keçirilib. Bakı Nəqliyyat Agentliyindən reala verilən məlumata görə dövlət başçısının tapşırığına əsasən vətəndaşların rahatlığının təmin olunması məqsədi ilə son 2015-2019-cu illərdə 603, 2020-ci ildə 115 müasir tipli orta və iri tutumlu sərnişin avtobusu alınaraq istismara verilib.